Yine de Sayın Həsən bəy Əsədi ilə birlikdəyik. Həsən bəy, bir daha təşəkkür edirik. Zindan xatirəsindən danışmaq heç kəsə xoş deyil. Amma bu rejimin də cinayətləri ifşa olsun deyə siz də canlı şahidsiz. İndi zindandan azad olubsuz, İrandan çıxıbsız və rahat danışa bilirsiniz. Zindanda sizi işkəncə verənləri, bazu veya istintakçıları tanıya bildinizmi? Kimlərin adı yadınızdan, sən əvvələ xahiş edəcək onların hamısını yazın, yaddan çıxmasın və məsləhət bildiklərinizi də onlar ki lazımdır ifşa olunanlar, lütfən deyəsiniz. Sayın Həsən bəy Əsədi. Yox, bu istilahat məmurların, yəni mən qeybələ istilahatı qaldım, istilahatın 3 dənə məmurundan sonra heç kim səni görmədim. Yəni, bizi şofer idi ki, bizi Ərdəbildən gəldirəcəsilər 3 nəfər olar idi. Biri şofer, ikisi şofer idi, biri də məmurlu istilahat məmuru. Yəni, o səndədə mən görmədim ki, onu əlostu. Biri də vardı, çox yumuşaq danışan bazlıydı, onu gördüm. O da heç mənə, yəni demək olar, heç mənə bir sillə də atmam, mən onunla bir sillə görmədi. Amma o şikəndə eləyənlər, yəni o şikəndə eləyəndən heç biri inyadiyyə falan görsətmirlər, gözü bağlılar, ya gözü bağlı işkəndirlər, yəni heç kimsəni görə bilmirsən ki, adın tanıyırsan. Hatta anla desələr, hər yer biz yalandan müstəhər asker, onlar heç vaxt atlarını da biz deməzlər. Hatta an qoflar sərbazanı, qumnamı, imam-ı zaman, yəni heç kimsə özlərini tanıtdırmırlar, o şikəndə eləyənlər, yəni heç kimsəyə siyafələrini görsətmirlər ki, biz kimiz, kimdə eləyik, tanımsan, tanımsan. Yəni, görə bilmirsən, yəni gözü bağlı olacaq.